Salam hörmətli izləyicilərimiz, STEM Vaxtı proqramının növbəti buraxılışındayıq. Hazırda biz STEM İnnovasiya Mərkəzindəyik. Burada qızların STEM və rəqəmsal bacarıqlar sahəsində kariyera seçiminə dəstək layihəsi çərçivəsində mexatronika yarışması keçirilir. Mexatronika yarışması beynəlxalq qadınların riyaziyyatda gününə həsr olunur. Mən Zeynəb Vəzadə, Sabirabad şəhəri, Nizami Gəncəbadına 5 saat tam orta məktəbin 8-ci sinif şagirdiyəm. STEM təlimlərindən öncə düşünürdüm ki, 3-cü qrupa verim, lakin sonra təlimlərə gəldikdən sonra düşündüm ki, artıq proqramlaşdırma üzərə gedim və kompüter mühəndisi oldum. Mən Babayeva Nəzrin, Lənkəran rayonu Ürgəkən tam orta məktəbin 7-ci sinif şagirdiyəm. Biz bugün Qadınlar Riyaziyyatda gününə həsr olunmuş mexatronika yarışının final mərhələsindəyik və burada verilən layihəyə uyğun müxtəlif modullardan istifadə edərək layihələr hazırlamağa çalışırıq. Qadınların riyaziyyatda gününə həsr olmuş mexatronika yarışında mən psixoloq fəaliyyəti göstərəm və bugünkü yarışda psixoloq fəaliyyəti nə üçün önəmlidir? Çünki qısıtlı zaman çərçivəsində və rəqabət şəraitində uşaqlar gərginlik əlavə yaşırlar və stres yaşadıqlarına görə öz potensiallarını ortaya tam qoya bilməzlər. Verilən tapşırıqda özlərinin bacarıqlarını maksimal dərəcədə ortaya qoymaqları üçün psixoloji dəstək, stres səviyyəsini və gərginliyi azaltmaq üçün bugünkü gün bu yarışda yer alıram. Ümumilikdə bu layihədə psixoloqun rolu ondan ibarətdir ki, bizim qızlarımıza riyazi bacarıqların, texniki bacarıqların peşə seçimində istifadəsi və geniş spektrdə hansı peşələrə sahib ola bilərlər, hansı bacarıqlara malik olmalılar, bu haqda psixomarifləndirmə aparmaq və geniş məlumat ötürmək. Yarışın seçim turu olmuşdur regionlar üzrə. Həmin seçim turunda bir sıra şagirdlərimiz hamısı iştirak etmişlər demək olar ki, məzmun qadınlar kosmosda idi. Həmin mərhələnin hal-hazırdakı kosmosdakı texnologiyalar üçün riyazi həllərdir. Qız şagirdlərimiz hal-hazırda bu problemin üzərində işləyirlər və düşünürəm ki, yarışın sonuna çox yaxşı həllər təqdim edəcəklər və bu münasibətlə olan hamısına uğurlar arzu edirəm.